məndən bir nəfər müəllim var. Çox hörmət etdiyim, çox dəyər verdiyim gənc müəllimdir. O mənə bu video çarxatdı. Artıq üçüncü dəfə atır. Göndərdi ki, Sara xanım, çox xahiş edirəm. Bunu ictimailəşdirin də. Mənim üçün maraqlıdır. Bu toy mərasimi Azərbaycanda baş verib, ya yox. Bu nikaha girənlər, ailə quranlar Azərbaycanlılardır, ya yox. O toyda iştirak edənlər, əl qaldırıb oynayanlar, özünüz görürsünüz də oynayanlar kimlərdir də. Yəni dünyaya kişi kimi gəlib, oğlan kimi gəliblər. İndi qadın olaraq, qadın missiyasını yerinə yetirən heç qadınların da edə bilmədiyi çox nələrsə bunlar edir və gəliblər gəlinin yanında, bəyin yanında qohum əqrəba kimi, sağdış solduş kimi, nə bilim, şam tutan kimi, şamdan tutan kimi iştirak edirlər. Bu adam üçün çox maraqlıdır. Yəni bu məhz Azərbaycanda hansısa məkanda bu toy qurulubmı? Mən o müəllimə deyirəm ki, mən də diqqətlə dinlədim. Oxuyan Azərbaycanlı müğənni, heç müğənni də onlardan geri qalmır. Bir geyimi, çox bərbad bir geyimi var. Nə bilim, musiqi, nə bilim, Goranboy da bizimdir, İmişli də bizimdir, Cəlilabad da bizimdir, Sahatlı da bizimdir. Hamısının adı, nə bilim, Şabran da bizimdir, adlarını deyirdi də. Nə bilim, Leyli, Leyli mahnısını oxudu. Mən düşünürəm, elə məkan da Azərbaycandadır. Toy da Azərbaycandadır. Evlənənlər də bizimkilərdir. Qeyrisi deyil. Oxuyan müğənni xanım mikrofon əlində. Musiqini, onu müşahidə edən musiqiçilər də Azərbaycanlılardır. Bilmirəm. Bəlkə mən səhv deyirəm. Hörmətli izləyicilərimiz, bu video çoxdan yayımlanıb. Amma bu müəllimin sualına cavab verməliyik və verməliyəm ki, bu hadisə harda baş verib? Harda baş verib? Bu evlənənlərin övladları oldu mu? İki kişi bir-birinə evləndi. İki kişi. İki kişinin evlənməsindən nə olur? Qığılcım olur, olmur. Məndən bu qədər Sara Səfra Bahadırdan.